Assalamu alaikum aziz dostlar, Şadiyar Bazavi YouTube kanalımız abunacıları. Bugün Xuda xalasa Xiva şəhərinə gəldik. Əlbəttə sənəvər anacanımızı təvəllüd günlərə gən quandıqan bilən farzantları rahatını görüb otursun deyimiz. Bugün musafırdan durub Yulduz Əfkəmiz Xuda xalasa bizəni təklif qıldı. Əlbəttə yakın ailə azalar tamamından, farzantlar tamamından Zara Dekor xismətən bir Xuda xalasa xismətini gəlir nəsib etsə. Xiva şəhərində sənəvər Əfkəmizi, quandıqalarımızı təbrikliyimiz. Farzantlar tamamından çıralı sağlar təyar, bürürən Xuda xalasa qoşuqla bulan nəsib etsə. Yaxşı günlər izlə xismət duruş nasip etsin. Ve tefsirini Şadiyar Bazavi YouTube kanalımızda görürsünüz. Zara Dekor, amel. Assalamu alaikum aziz dostlar, yurttaşlar, mehman malum mezbollarımız. Aziz dostlar, bugün Xiva şehrimizde sənəvər anacanımızı təvəllüd günləriyken elbette farzantlar tamamından təbrikliyimiz. Quvandıqan bilen həmişə şunun en yaxşı günlərin nişallab oturuş nəsib etsin. Şadiyar Bazarbayev camamız, kalabarsa Zara Dekor xizməti bilen bir yerlikdə xuda xalasa davramıza sənəvər anacanımızı təklif qalamız. Farzantlar tamamından savğalabı kabul kılıb alasız. Davramıza sənəvər anacanımıza quvandıq ağalarımızı təklif etəmiz. Marhamat, qoşuqla bilən bir gəlikdə. Musafir Dirgen Farsantiz Yıldız Epken başlık Paça Farsantlar namından Zara Dekor hizmeti kalaharsa bize Şadiyar Bazavi camamızı da bilen tebrik layihası işledik. Elbette ömrünüz uzak basın, tevellüt ayamlarınız mübarek basın. Hemişe yaşlı güllerinizde, kuvançlı güllerinizde şuna tebrikler oturuş, hizmette duruş nasip etsin. Kuvandınız mı? Sizi kuvantırış için farsantlığıyla anacanımızı tebrikliyimiz, hep teklif kıldılar. Elbette şok şok koşuklar boladı, en nasip etsin. Bir cüb koşuk buladı, hem beni davranımıza teklif etmemiz. Merhamet, Harazımça koşuklarımız buladı. Hasan Bay ülkemiz ama, oynar kiramız. Ey güzellerle kanı, derdimle dermanı. Güzellerle kanı,
Yeah.
Hürriyet koyacak gözleri, bitterse bu sözleri. Masalı azap verip, gülüp kurarım yüzleri. Hürriyet koyacak gözleri, bitterse bu sözleri. Masalı azap verip, gülüp kurarım yüzleri. Telegram altında, gençler arkasında, ağanlıkça yaşında, Ruhu elen başında. Sen gele de maradan, şadırı kelen yansın, gözlerine yaşın, güzel akın yaşın, işte. Türkiye'nin yollama, kovallara turlama. Türkiye'nin yollama, kovallara turlama. Yurtunuza nıça geldik, dikeni sıfırlama. Şu yerlere köp geldik, ey dikeni sıfırlama. Hey Alagöz, Karagöz, Alagöz soluları, hey Karagöz soluları. Karagöz kalıbarı. Salamatlıklar sana varak ki yine bir bara tebrikliyimiz. Kuvandıkan bilen hemişe şununun bayramları yakışık günler inşallah batırış nasip etsin. Elbette musulman aklına Roze-i Ramazan ayları mübarek olsun. Ötken basadan 8. Mart ayağlarımızı, apa singillerimizi, anacalarımızı bayram bilen tebrikliyimiz. Giyatıkan Navruz bayramı kutlu mübarek olsun. Köp bayramlarını görüp batırış nasip etsin. Elbette
farzantlar tamamından uyuşturdu təbrik dəyəxəsən. Davramıza farzantları təklif etəmiz, yaxşı niyyətləri izalamız ki, nəsibəsinə Zara Dekor xizməti şunun əcəyib dekorasiyaları yaratıb gördülər. Estelikə rəsim var həmişəmiz. Davramıza farzantları təklif etəmiz. Onlar tamamından dil isxarları, yaxşı niyyətləri işləmiz əkən. Gəlin nəsi davramıza. Təbrik edirəm, ömrü uzaq buğa ilayım. Əkən biləndən qarıb xoşa qarıq ilə ilayım. Ümrə ziyarətlərinə mi yer buduş nəsib roza ilə ilayım. Təbrikliyim mən. Salamət bulun. Yıldız əpkəmiz namından təbrikliyim mən. Özləri misafir deyibdilər, rəng. Xuda xalasa kiysələri dolub daşıq gəlib nəsibəsə toy qarıb oturğandan təbrikləb oturuş nəsibəsin deyimiz. Təvəllüd ayamla mübarək olsun. Bir qoşqam qoyma oynadın ha qarındaşlar əpkələrimiz, rəng. Şunun toyla da bayramı da oynaş nəsibəsin, rəng. Canınız sağ olsun. Yaxşı niyyətlər izalamız. Rahmet, öğlen var. Hem neyde, selam aleyküm. Ben de şimdi, bir kendine şimdi 50 yaş yürüyü koyarken Hüdayım şu kendine 100 yaşında ben de şimdi hiç kim kendi miyim? Şimdi kardeş bu oturmak hemen bir yasır etki. Şu ülkem şu ülkeme Hüdayım uzakından söyleyeyim. Şimdi Serdar Bikner'e öğlen tabu Hüdayımız. Şu beş kızı bayramını ülkem özü cenneti al. Beş kızını yine buraya getirip tez günde yine beşinci kızdan şu uzatadı. Kudayım şu ülkem ömrü uzak olsun. Baktı saadetli kusurla. Şu yıldız ülkem hem kızımam kudayım. Baktı bal dinak kudayım. Oğlu kızı köp olup ballarını öğlentirip kızlarını çıkarmak nasip etsin kudayım. Şu ülkeme sağ sana med oynat girip dolup taş kimek meyesir etkiyiz Allah Teala. Şükürəm. Sağ salamat olun. Bye. Rəhmət etməsən. Allah yaxşı günlər, ömürlər uzaq olsun. Vaxt həmişə sağ salamat tutsə, çıxmayan vaxtı. Yəni sizə salamat olun. Təbrikləyirəm. Əkəm bilən dən qarağayla tutayım. Təbrikləyirəm. Məlahət gəlin. Bayramlara mübarək olsun. Həmişə yaxşı günlərinizdə şadiyar olsun. Bu ikçamamız bilən təbrikləb oturuş nəsib etsin. Təbrikləyimiz. Təvəllüd günləriniz mübarək olsun. Quandınız mı? Quandı tamam təklif etəmiz. Bayramla mübarək olsun. İlahım həmişə yaxşı gün toyla olsun. Yaxşı günlərinizdə şadiyar olsun. Bu ikçamamız bilən Zara Dekor bilən xizmətdə duruş nəsib etsin. Salamat bulma. Yaxşı günlərə görüşəli. Təbrikləyimiz.